Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Bugün mən Qəbələdəyəm. Qəbələ Kənd Təsərrüfatı Nazirliyi Qəbələ rayon şöbəsindəyəm. Bugün işə müşavar deyəcəm. Bugün mən tək deyiləm. Yeni formatımızdan xəbəriniz var. İki dostumuz var. Dostumuzun birinin adı Əlixandır, birinin adı Toğrul. Toğrul hansı sizsiz? Toğrul sizsiz, Əlixan sizsiz. Necəsiz? İş var? İş həmişə var. Hələ ki yoxdur, da olacaq. Sizdə? Toğrul. Yox, iş var, deyirəm sizdə. İş həmişə yoxdur, axı qardaş. İndi olacaq. Bu qardaşlar bizə müraciət edib. Regional şöbədən bizə məlumat gəldi ki, bir nəfər vakant yer var sanitar olaraq. Bu qardaşlar da elə sanitarla bağlı, elə Qəbələ rayonundandılar və müraciət ediblər. Və biz ikimiz daxil olacaq içəri, rəhbərlikdən iş istəyəcəyik indiki qayda olaraq və sizin prosedurla tanış eləyəcəyik. Sizə aparacaq praktik olaraq həmin işlə tanış eləyəcəyik. Əgər sizin içinizdə kim özün yaxşı göstərərsə, yazı ilə, pozu ilə iş düzəlmə, bu işə müraciət anketində olsun. CV o qədər atırlar ki, əsas bu işi biraz bacarıqdır, biraz bu, bilirsiniz də, baytarlıq işi elədir ki, heyvanlarla münasibətdir. İnsanlarla münasibət biraz tapmaq olur, amma heyvanla tapmaq çətindir. Dili yox, ağzı yox, düzdürmürə. O zaman yaxınlaşaq içəri rəhbər deyə, CV-ləri təqdim eləyək. Görək başımıza nə iş gəlir, görək bugün bu uşaqlar mənimlə birgə iş həmişə var deyə biləcək, yoxsa yox. Getdik. Buyurun. Olar müəllim, uşaqlar gəlin. Salam əleyküm. Xoş gəlmisiniz. Adım Fərid, adınız? Bəhman doktor. Bəhman doktor, Fərid, aparıcı Fərid, bu qardaşın adı, birinin adı Toğruldur, birinin adı Əlixandır. Çox sağ olun. Uşaqlar, oturun siz. Hə müəllim, baxın, bu CV-lərdir müəllim, Toğrulla Əlixandır, bu iki dənə gəncdir. İş üçün bizə müraciət elədilər, elə Qəbələdən burada çəkiliş eləyəcəkdi və sizə müraciət elədi. Dedik, elə iş həmişə var deyəcək, bu uşaqlardan birini də elə sizə vakansiyaya işə cüzəldək sanitar kimi. İş var olaraq? Səmimi deyirəm ki, gənclər, mən istəyərdim ki, onların hər biri əmək fəaliyyətinə məşğul olsun. Amma bir nəfər işləyəcəkdi bugün, hansı özünü yaxşı göstərdi, o işləyəcək, onu işə götürəcək. Deməli, bunlardan biri peşə təhsillidir, digəri isə orta ixtisas təhsilidir. Peşə hansıdır siz? Peşəsizdən. Bu götürək bunları aparaq özümüzlə, icazə verin. İkisindən birini seçməliyim, müəllim. Vəziyyət budur. Buyurun, aparırsınız hər birinlə. Bu təsərrüfatda özlərini göstərsinlər. Hansı fəal olsa, hansının heyvandarlığa, heyvana münasibəti müsbət olsa, onu da təbii ki, biz çalışacaq ki, işlə təmin eləyək. Maaş söhbətlərini artıq özünüz danışarsınız. Mən nidir? Mən bu işə qarışmayacağım. Mənim işim nədir? Əlaqə yaratmaq, iş həmişə var olaraq. Neçə ildir tamaşaçılara deyirik, iş var, iş var. Bu dəfə göstərir ki, bu mövsümdə işin həmişə olduğunu artıq əlindən tuturam qardaşını, gətirəm ki, bax, burada iş var. Ged özünü göstər, tamaşaçılar görsün, bacarırsansa, bacaranıdır can qurban. Mənim də dediyim odur ki, o təsərrüfatla, sizinlə birlikdə baxın, tanış olsun, heyvana münasibəti, heyvandarlığa münasibəti, onun fəaliyyətini baxın, mən əmin ki, onlardan ikisindən birini götürəcəyəm. İnşallah. Ancaq fəalını. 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 Onu danışdıq. Ümumilikdə iş vəziyyəti necədir Qəbələdə bu heyvandarlıqla bağlı? Heyvandarlıqla açıq deyirəm ki, son illər bəli, mütəxəssis çatışmamazlığı var. Mən bütün gənclərimi arzu eləyərdim ki, bəli, təhsil alsınlar. Heyvan, kənd təsərrüfatı sahəsinə meyilli olsunlar. Aqrar universitetə. Aqrar universitetimiz var bizim. Cənab prezidentin gözəl sərəncamları oldu. Gənclər üçün hər bir qəbul olunan tələbəyə o aldığı təqaüddən əlavə 100 manat bəli, ödəniş əlavə olunacaq və bu onların həm dolanışığı, həm orada oxuması, təhsil üçün çox bir gözəl şansdır. Yaşına suçlu gedib oxuyardınız, 100 manat. Mənim devrimdə, bizim devrimizdə belə şeylər olmuyor. Bugün dövlətin siz gənclərə olan qayğısı, siz gənclərə olan məhəbbəti əvəz olunmazdı. Mən bütün gənclərə arzu eləyərdim ki, sizin kimi gəlsinlər, müraciət eləsinlər, bizim tövsiyəmiz olsun ki, siz gedəsiniz, Aqrar Universitetdə təhsil alasınız və əlinizdə diplom gələsiniz ki, buyur, mən baytar həkimiyəm, mən zootehnikəm, mən aqronomam, fərqi yoxdur, hansı sahə olur olsun. Amma baytarlığa sizə tövsiyə edirəm ki,
baytarlığa meyil olun, baytarlığa gəlin. Bu dəfə sanitar kimi hörmətli tamaşaçılar işləyirlər. Bunların orta ixtisas və orta təhsildir. İnşallah işləyə-işləyə oxuya da bilərlər. Bəli, təhsillərinizi davam etdirə bilərsiniz və bizim də sizə böyük dəstəyimiz ola bilər. Getdik uşaqlar. Gedək, kimlə bizi çağırırsınız? Siz gedirsiniz Daça kəndinə, Nizaməddin dayının həyətinə, orada çağırış olubdu. Əliyar həkim var. Zarağan Baytar sahə məndiqəsinin müdiriyə gedirsiniz ora və orada öz şücaətinizi göstərirsiniz. Biz də uğurlar arzulayırıq. Sağ olun. Gəlin uşaqlar. Getdik, gedək paltarımızı geyinəyə başlayaq işə. Fərd müəllə, bu deməli vətəndaş müraciət eləyib. Sağ olun, bəlkəm. Sağ olun, uşaqlar gəlin. Belə ilə hörmət tamaşaçılar, gördüyünüz kimi bayaqçı qardaşlar, bir də salam, keçin. Bu qardaşlardan bugün birini işə götürəcəyik. Həkim yoxlayacaq. Həkim lazımdır çanta. Hələlik. Uşaqlara da iş verir. Müayənə eləyim. Deməli, uşaqlar, bura yaxın durun, sizə bir şey. Deməli, bu şiş adətən bu qoyunlarda əsasən, görürsən, tuluq formasında demək maya doluşudur. Bu şübhə yaradır ki, ilkin olaraq bu fasilöz deyilən xəstəlik, qaraciyərin küsurudur. İndi bunu Allah qoysa inşallah gətirərik. Ağız əsri, həkim. Deməli bu maya doluşudur bura təmiz. Nə dolub, nə mayəsi? Maya. Elə bir ki, yəni xəstəliyin əlaməti budur. Hə. Xəstəliyin əlaməti budur. Çənənin bu keçi nədir? Budur. Bu da xəstəyə olsun. Buna indi iynə vurarıq inşallah. Keçib gedər. İndi vuraq iynə. Hal-hazırda burada iynəm yoxdur ona vurmağa. Geri bunu da alıb gətirə vuram da. Hə, alıb gətirə. Hə. Hə, özü almalıdır. Hə, özü. İndi yazıb verərəm adını, alıb gətirər, gəlib vurarım. Sonra başqa heyvanlara baxaq, keçilərə baxaq. Gəl bir dənə bırax onu. Maşallah bir xeyli qoyun var. Narahat keçilərin varsa onlardan gətirib baxaq. Necə fikir yarandı ki, müraciət eləsən, sən bu sanitar köməkçisi işləyəsən? Mənim xoşum gəlir heyvanlardan. Heyvandan xoşun gəlir. Onda get də get heyvana, get tut də tut heyvanı. Xoşun gəlir, dayanıb baxırsan. Tut birin bunların, gör hansı xəstədir. Keçidə xəstəlik çox olur, eşitdiyimə görə, hə həkim? Keçilərdə bəli, adətən ən çox xəstəlik, yəni belə deyilən bütün xəstəlik yox. Həssaslığı brüsselozə görə biraz çox həssasdırlar. Ona görə də bulan peyvəndi olunubdur. İndi də yenə də məsələn mütəmadi olar vaxtı-vaxtında peyvəndini eləyir. Bu belə baxıram ki, yerində deyir narahatçılıq var. Onun yerində narahatçılıq ola bilsin biraz ya sağım vaxtı nəsə biraz gecikib eləyib ya nə olub ona görədir. Baxın uşaqlar, burada deməli yerindən gələn elə bir möhtəviyyata fikir verir. Təmiz sütdür. Deməli burada sütün içmək olar da bu deyil. Bəli, bəli. Narahatçılığı yoxdur. Baxırsan ki belə. Sütü təmizdir. Bəli, təmiz sütdür. Deməli heç bir çöküntü vermir. Deməli narahatçılığı yox. Yəqin ki müalicədən sonra bu heyvan təmizlənibdir. Ya tərtəmizdir. Heç bir narahatçılığı yoxdur. Belə ki baxırsan əlamətinə bax fikir, heç bir sütdə narahatçılığı yoxdur. İçmək rahat. Bəli, 100%. Maşallah olur. Sütü də var, bax, bəli, çox gözəl. Bu süt həddini artıq belə baxanda da məsələn belə ilkin olaraq görürsən ki, təmiz sütdür. Təmiz sütdür, çox. Əla. Qov, ayrı nəsə bir qüsuru zadı. Başqa problem yoxdur ki? Problemi yoxdur ki. Gedək o biri sağırışa, qardaş. Gedək. Gedək uşaqlar. Gəlin, gedək orada mal qaradır. Bu heyvanlar prostu biraz istidən güt, susuz saxlama. Çalış vaxtı-vaxtında böyle suların içində. Çünki hava çox narahatdır. Hava isti olduğunda gördü, məcbursan ki. Sonra bir şey də deyim, bunların o çimizdirməsini zadın. Hazırlaşmışsın mı? Allah qoysun inşallah bala. Hazırlaşın vaxtında bunun çimizdirməsinə. Sabah verin ucə bizdə soyuqlar düşəndə bu ucə çimizməsi çətin olasın. Ona görə vaxtında hazırlaşın ki bunun çimizməsini təşkil edəsin. Bir gəlmiş edəm də qoysun. İnşallah yaxşı olar Allah qoysa. Ayrı nəsə problemimiz. Ayrı sağ olun. Sağ ol qardaş. Sağ olun. Sağ olun.
Bəli, gəlib çatdıq sifariş olan, şahid olunan məntəqəyə, evə. Onu da deyim ki, verilişimiz artıq yeni formatda yayınlanır, hörmətli tamaşaçılar. Uşaqlar, gəlin. Dostlarla verilişin əvvəlində tanış olmuşsunuz. Bu qardaşlar, bir də sizə xatırladım, hörmətli tamaşaçılar. Həkim yanında sanitar, baytar yanında sanitar peşəsi üzrə bugün öz bacarıqlarını göstərəcəklər. Həvəsləri var bu işə. Və görək, bu şəxslərdən hansı işə qəbul olunacaq? İnşallah. İnşallah, ikisindən birini seçməliyik də bugün. Mütləq, Allah qoysa, bugündən ikisindən birini götürürük. İşə götürərsiniz. Ümumilikdə vakansiya var kənd təsərrüfatında, hörmətli tamaşaçılar. Bu dəqiqə kənd təsərrüfatına qayğı çoxalıb. Gəncə Aqrar Universitetində tələbələrə təqaüd verilir. Bütün şərait yaradılıb, iş var. İşləmək istəyən insanlar da var. Görürsünüz, 2 nəfər tapmışıq. Siz də bu sahəyə həvəs göstərə bilərsiniz, baytar ola bilərsiniz və digər kənd təsərrüfatı üzrə mütəxəssis kimi formalaşmaqda sizə Gəncə Aqrar Universiteti kömək eləyir. Təkcə universitet bitirməklə deyil, elə işlər var ki, burada təhsil lazım deyil, baytar yanında sanitar. Sanitar var. Bugün üçümüz bu işdə, mən aparıcı kimi olacağım bugün, bəzi şeylərdə kömək eləyəcəm. Görək, bu iki qardaşdan hansı bacarıqlıdır və bu iki qardaşdan hansı bu işə yiyələnə biləcək? Getdik. Qardaş, gözləyirsən burada. Necəsən? Adın nədir? Xoş gəlmiş, Səburi. Fərid adım. Tanıyırsınız? Əliyərdə. Doktor, xoş gəlmiş. Bu qardaşlar da əməkdaşlardır. Olmaq nəamizətdir. Görək, bugün sizin heyvanlarla necə davranacaq? Bunlar bu işdə işləyə biləcəklər yoxsa yox? Bizə müraciət eləyə bilərsiniz. Keçək, mən bir-iki sözüm var. Gördüyünüz meylə öz sivlərinizi göndərirsiniz. Biz sizi məşğulluq idarəsi ilə və digər dövlət və özəl qurumlarla çalışdırırıq. Bu formada gətiririk və işə qəbul edirik. İki nəfərdən bugün biri iş həmişə var deyəcək bizim sayəmizdə. Biz illərdir göstərdik, 4 ildir, 5 ildir göstərdik ki, iş var. Amma bu dəfə əyanı olaraq sizə iş həmişə var təqdim edirik. Və keçək, Talan qardaş bir də. Salam, xoş gəldin. İynələri, nə yaxşı iynələri var, maşallah. Maşallah. Nə sortudur bunlar? Holsteinlidir, bunları dövlət xətti ilə gətirmişik, Azalizm idarəsinin köməkliyi ilə. Hə, özünüzdən amma dövlət xətti ilə gəlib, bəli, də? Nə problem var bu dəqiqə? Bu dəqiqə heyvanın biri narahatdır, ona görə doktorumuzu çağırmışdır. Rahatlayaq da o heyvanı, narahat. Bir söz deyim sizə, sizin heyvan qarana münasibətiniz var, bəs sizin? Var. Uşaqlar sizə özünüzü elə göstərməli ki, həvəsli. Bu qardaşlardan ikisi bugün birini işə götürülməlidir qardaş. Buna görə bunlar biraz həyəcanlı olmayın, biraz necə deyim, şux. Ged görün həkim nə deyir, həkim köməkçisi olasınız bugün, buyurun. Səbul, sən heyvanı bizə göstər, görək. Hə, buyurun. Heyvan hansıdır, bir dənə heyvana baxaq. Uşaqlar, gəlin bura sizə. Onu da deyim ki, bu iş biraz çətin işdir. Baxaq, başa düşürsən. Biraz ay həkim, bir danış da biraz bu işin çətinliklərindən. İşin çətinliyi. Bütün işlərdə çətinlik var. Bu cümlədən bizim işdə də çətinlik var. Nədir sizin işin çətinliyi? İndi bizim işin çətinliyi budur ki, bu heyvanları bir yanaşma qaydası lazımdır. Heyvana da belə bu formada yanaşmaq lazımdır. Biraz ehtiyatla yanaşmalıdır. Çünki quyruq dəyə bilər. Bəli, quyruq dəyə bilər, təpik dəyə bilər. Sakit, hər şey ehtiyatlı olmaq lazımdır. Sakit. Deməli burada görsən də çətinliyi. İndidən bax qardaş, bax deyir amma işə götürülə bilərsiz. Qardaş, sən bu heyvanın keç. Sən bu heyvanın. Hə. Dünəndən olub, bugündən olub. Bugündən olubdur. Ha, burada sonun ləngiməsi. Bu heyvan da deməli səhər-səhər doğulub. Deməli bax burada indi bir şey demiş olar. Burada bir fikir verim. Burada mən heyvan deməli bu gün səhər-səhər doğubdur. Doğuşdan heç olmasa 1 saat uzağı 1 saat sonra bu son deyilən ki var. Bu ana olub bu gün. Bəli, bu bugün ana olub. Təbrik edirəm. Ana olubdur. Təbrik edirəm, təbrik edirəm. İndi lazımdır bunu deməli mən temperaturunu yoxlayacağam birinci. Birinci bunun temperaturunu yoxlayıram. Bir də qulaq fikri. Temperatur uşaqlara verin, onlar eləsinlər. Yaxınlaş heyvana, bir bacı yaxınlaş ora. Termometri qoymaq üçün termometr düz bağırsaqdan qoyulur. Düz bağırsaq, çırpırsan, nola salırsan, ondan sonra fikir ver. Bunu tutma buyurun. Qoyruğa əl atdın, quyruğu tutma. Burada iyrənməli bir şoxdur, yaxınlaş. İyrənmə. Düz bağırsaqdan sal, qorxma. Söylə, bıraxmırsan, düz bağırsaqdan tutursan, əli də belə saxlayırsan. 2-3 dəqiqə saxlayanda bəs olur. Saxla bir dənə temperaturuna baxaq, işimizi bilək, görək burada nədir. Səbəb o, bir heyvan normal doğuş vaxtını düzgün keçiribdir mi? Ay, sağ ol. Bu kim doğuzdurur? Özün doğuzdurmuşsan. Özü doğuzdurub. Yəni, normal heyvan doğubdur. Bu nədir, çıxan qarınır? Bu kəsmək lazımdır? Yox, kəsmək. O heyvanın elə bir ki, doğuşdan sonraki son deyirlər. Deməli, bal ətrafı pərdə olur. Bu özü düşməlidir. Bunu əl-ələ burada qalmalıdır. Yox.
Bu belə çıxardı. Götür. Çıxardı ki, çıxar. Su. Belə yox, silmək ay soyuq olur. Su. Su. İndi bax gör temperatur neçədir orada. Neçədir? 37 neçə? 2. 37 2. 38 paçdışdı. Qızması var? Yoxdur, normaldır. 38 deməli paçdı. Bu sümükləri çıxır bu belə. Bu heyvanların, yəni vidi fiqurası bu. Bizim heyvanlardan durdu. Fərqli olduğu üçün bunların vidi sağlam, bunlar südlü heyvan olduğu üçün bunlar köy elə bir ki bu formadır. Bu da tembolə təzə doğmuş heyvandır. Nə qədər süd verir bu? Bunlar belə adətən normal 20 litr. 20 litr, bəli. Maşallah. 24 litr. Bu neçə illik heyvandır? Bu birinci, ikinci balanın indi doğuşu. İkinci doğuşu indidir. Bir bala doğdu, ikinci indi doğdu. İki bala doğdu belə. Hələ şu, bu, hamısı doğub da bunlar. Bəli, bəli, bəli. Hələ başqa nəyə indi bunu? İndi mən bunu... Gəl sən də qardaş, sən də əli qoymuşsan cibə, gəl. Sən də indi gəl yoxlamaq üçün, bax, qorxuzma, yaxınlaşır, qorxuzma özü, gəl sən də keç o yüzden. Burada demək, tut quyruğu, tutun quyruğu. Qoy, düz bağırsaqdan sağ, qorxma. Bu eyni şey, elirlər ki. Qoy, öyrənsinlər də, öyrənsinlər, bunlar da öyrənmələr. Burada çətin nə var ki, başqa bir şey öyrətək də bunlara. Bəli, hələ elə də 38-dir. Normal temperatur. İndi deməli, bunun heyvanın son ləngiməsi üçün antibiotik mütləq işlədilməlidir ki, infeksiya verməsin, yəni heyvan normal vaxtında sonun xaric eləsin. Ona görə indi mən... Ged gətir, ged gətir, dərman qutusunu gətir, qardaş. Orada gətir, orada hazırlayın da, çünki burada mümkündür. Buradan da su açdılar. Deməli, bir silin lazımdır. Mütləq gətirilir oradan, bir silin hazırlayıb, ged qardaş, silin gətir. Vurmalıdır. Hə. Bagajda bu qardaş aktivlik göstərir. Nəsə sən zəifsən qardaş. Bax mən bir aparıcı kimi, mən də bir işdə işləyən insan kimi deyə bilərəm ki, bax səndə hələ ki mən düzəlti görmürəm. Nəsə. Yolu da öyrənər inşallah. Öyrənər. Bu gün bir nəfəri işə götürməliyə qardaş. Bu ayanlıq bəyanlıq olmalıdır. Sən qərar verməlisən, verməlisən ki sonda. İndi baxacağam da axırda görə hansı özün biraz aktiv aparsa onu da işə götürərik. Hə, yaxşı başlayır. Bu şprislərdə bir dəfəli şprislərdir. Ancaq heyvan üçün işlədilir. Hə, ancaq heyvan şpris. Ancaq bəli, heyvanlar. Bunu işlədir. Adama vursun problem olar. Adama əlbəttə ki onun iğlası çox böyükdür. Böyükdür, hə, ona görə. Bu nədir? Bisilin. Bisilin antibiotik. Bisilin vurulmalıdır heyvana ki sonra. Bu iynə də tuta bilər. Nəsə sən desən işləmirsən bu işdə. Sənin təcrübən var. Var. Bəs sən? Hələ öyrənirsən, hə? Çox, mənə maraqlı olardı ki, ikisi də təcrübəli bir insan olardı. Eybi yoxdur, bugün bəxtimizdən belə düşdür. Bax, qardaş görsən iynənizə. Bir dəsə ver qardaş dələsində, görə eləyə bilir, yoxsa yox. Onun qarışdırmasını belə yüngül, yüngül qarışsın, çünki çöküntü verməsin deyə yüngül qarışdırırsınız, belə-belə. Bu əlin içində oynadırsan, o tərəf, tərəf, ay, sağ ol. Görsən, əlxana bax, fikir ver. Hazırla. Yavaş-yavaş elə. Hazırla. İqlanı birincisi taxtım, hazırladım. Birincisi baxmaq lazım. Görək təmiz həll oldu, olmadı. Həll oldu. İndi yığ yavaş-yavaş görüm. İqlan belə tutursan, yavaş-yavaş çək. Bu xidməti pulsuz göstərirsiniz, yoxsa pulla da? Hal-hazırda pulsuz göstərir. Pulsuzdur. Bəli. Pul versələr, biz qanun olaraq xəstəliklər var da, o üzrə xidmət pulsuzdur. Bəli, bəli. Bəzi işlər var ki, onu pulsuz eləyirik, bəziləri var ki, ümumiyyətlə pulunu eləyirsiniz. Burada alınan iynə, dərmanlar hamısı sahibkar nizamlıdır. Hə, sahibkar özü alır, siz onu tətbiq eləyirsiniz. Bəli, biz tətbiq eləyirik. Bu qardaş alınsa sənə köməkçi işləyəcək, yoxsa lazım deyil sənə köməkçi? Yox, mənə köməkçi lazımdır. Alınsa inşallah bunu köməkçi götürəcəm özümə. Mütləq, inşallah, əgər icazə versə. Özü artıq namizədir məncə bu gün verilişdə. Məncə qardaşım, mən 70% hə deyirəm qardaşa, 30% bu qardaşa hə deyirəm. Nəyə görə? Belə paltarlar da ağ və qaradır. Bu qardaşın təcrübəsi var. Məncə bu kömək eləyə bilər. Heç bir tanışdığım yoxdur. Bir tərifləmək kimi çıxmasın. Hər şey göz qabağındadır. Bu gün verilişin sonunda özünüz görəcəksiniz ki, bu işin sahibi kim olacaq? Kim bu gün iş həmişə var deyəcək? Getdik. Sən tut, o vursun. Tut, o vursun. Ya bura. Sən tut quyruğunu, yüngül. Qorxuz məzul, möhkəm çək. Vur, ürəkli vurun. Ay, ay sağ ol. Elə vur la. Bəli, bəli. Çünki... Qardaş, bacarır, bacarır. Bəli, bəli. Ay sağ ol. Şu, əla. Səbuhi. İncitdi, görə bir dənə əlin yüngüldür sən görə. İncitdi, yoxsa hiss eləmədi ki, hə? Hə. Səbuhi, deməli, sabah heç günüsü gün yenə təkrar iynə vurulmalıdır. Bunu bir dənə ventilyatorla söndür. Ventilyator sönülür. Dərmat. Dikeç.
keç. Səbəb? Sonra başqa nə problem var? Hansı heyvanın problemi var başqa? Bir dənə heyvan sən deyirdin nəsə onu termometrə eləmək, yoxsa bir nəsə deyirdin narahatçılığı var idi. O ya elə özündə bu sənətinin bu qırağında bir balaca şiş var. Harasında? Burada. Hə, inşallah bura yaxınlaşırsınız da. Nə şişdir bu? Şiş. Bu şiş. Çox güman ki, çəbu, bu şiş elə bir travmatik ola bilər ya da yox, bu elə belə demək olar diş əlaməti ilə olmuş ola bilər. Yoxsa elə bir nəsə, hə, dur. Başqa bir narahatçılıq. Buna yaxşı olar ki, ixtiyar olmazı sürtəsən, özü yumuşalda bunu yoxa çıxardır. Oldu mu? Qalan başqa heyvanlarında sən bir də heyvanların çimdirməsində biraz çimizdirmək lazımdır. Çimizdirməsi, dərmanla çimizdirməsi fəallaşır. Biraz çünki isti vaxtı çimdirsin daha məsləhətdir. Çünki bu dəqiqə qan parazitar xəstəliklərin əksəriyyətini bu çibinlər yayır, ona görə də çimdirilməsi vacibdir. Başqa sənin nəsə bir heyvanlarında nəsə bir... Gedib buzovlara bax. Hə. Bu dəyananda doxur. Hə. Duruşunda deyirsən... Boyun əymək, daha yaxşıdır ki, dik olur da. Belini tikəldir belə. Belini tikəldir. Onun daxili problemi nə ola bilər? Yenə mən öyle bir keçim yaxınlaşım. Bugünkü buzov bu da. Bugünkü buz olmuş bu. Hə, anasının balası, yaraşıqlıdır bu da. Dur, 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 təmbəllik eləmə, dur. Ehtiyyat olar. Yemək vermişsiniz? Hə. Nə süt özünüz belə? Anasının sütünü sağıb içirdirik. Mayalanma üçün birinci növbədə təzə doğmuş heyvana ana sütü lazımdır. Öz anasının sütünü sağıb 2 litrlə verirsən də. Özü niyə istəmir anasından? Çünki İçməsə daha məsləhətdir, elə belə öyrəşsiz. Titrir, yani. O titrir onlar. Ya titrəmir, o durdu yerindən, köpək heyvanda özü elə məşq eləyir. Bu neçə günə formalaşacaq bu heyvan? Günü sabahdan ucu tanınmaz olacaq. Hə, bir günə yüksək. Çevikləşir, hə, təmiz ucu öz, nətə, buzov kimi yox, ucu olacaq. Belə deyək buzovcuq. Də. Buzovcuq yox, buzovcuq indidir, buzov sonra olacaq. Hə. Yəni cəhdləşib özünü yaxın. Hə, indi neynə, bir də o heyvandan bir o heyvana baxaq. Deməli, heyvanın birinci həkim diaqnozu qoyması üçün heyvan sahibinin anamnez məlumat deyirlər bizdə. Bu anamnez məlumat lazımdır. Mən şəxsən məsələn gəlib çatıb bu heyvanı baxan ilkin olaraq heç şey tuta bilmirəm ona. Amma heyvan sahibindən o anamnez məlumat deyirik, biz toplayırıq ki, bax bu nə qədər olub, nə olub, neçə vaxtı bu formadadır, nədir? Ondan sonra biz baxırıq, ona da diaqnozunu qoyuruq. İndi mən keçib buna yaxınlaşıb baxıram. Səbo, yaxınlaş görüm bura. Bu heyvan birdən-birə belə oldu, yoxsa Səbun, bir neçə vaxt bundan qabağı da belə idi? Təzəlik çədi. 3-4 gün, elə bir ki, belə duruşunda fərq var, eləmi? Boynu da gedib bunun, nəsə? Yox, orada... boynun getməsi dəmirə sürtünürlər ona görə, deyil? Orada nəsə dəmir kəsir cəlmək var. Səbo, bundan mən elə bir narahatçılıq görmək. Ola bilsin bu, elə özünü fizioloji olaraq. Bu heyvanda elə bir ki, duruşu budur. Onurqa sütunu əyriliyi var. Bəli, bunun duruşu budur. İmplant atma olur. Heç bir şey yoxdur bu heyvanda. Bunu mən məsələn baxıram, heç bir narahatçılıq hissilənmir burada. Heç bir şey bildirmir. Narahatçılığa ehtiyac yoxdur burada. Bu heyvanda heç bir qorxulu bir şey görünmür. Belə hörmətli tamaşaçılar, bir başqa şikayətin yoxdur? Yox, şükür Allah. Gəl, müəllim, gəlin. Doktor, gəl. Bu peşə həqiqətən çətin peşədir. Hər peşə olduğu kimi alın təri ilə burada pul kazanılır. Digər işlərdən, digər həkimlərdən fərqi də çoxdur. İnsanla işləmək rahatdır. Amma dilsiz, ağılsız, hər hansı bir canlı ilə dil tapmaq peşəkarlıq tələb edir. Neçə ildir iş həmişə var deyirsiniz? 27-ci ildir. Maşallah, maşallah. 27-ci ildir ki, tam təsərrüfat. Bax, o vaxtda siz cavan oğlan olmuşsunuz. Bu gəlin uşaqlar, bu uşaqlar yaşında olmuşsunuz da. O vaxtdan başlamışsınız bu işə. Bəli. İndiki gənclər, hələ yaxşı ki, bunlar maraq göstərir. İndiki gənclərin hamı elə bir rahat pul qazanmağın dalınca qaçır. Hamı deyir ki, rahat pul qazanım, rahat iş tapım. Rahat iş yoxdur. İndi Allah hərəyə bir yol verir, hərəyə bir bəxt verir və o insanlar da həyat yolunu belə seçir. Mən həyatımı heç vaxt fikirləşməzdim. Şimdi nə vaxtsa mən televiziya aparıcısı olaram. Mənə Allah verdiyi yol budur, xətt budur. Sizə verdiyi xətt odur, ona verdiyi xətt budur. Bu qardaşa bu talihi, bu xətti verib. Ona görə biraz əziyyət çəkmək lazımdır. İnsan oturub digərinin ki, filan kəs filan işi gördü, filan qədər pul qazanır, filan kəsin pulunu saymaqdansa, özün hərəkət eləməlisən, özün işləməlisən, özün işəmişə var deməlisən. Düz demirəm qardaş?
sən bu sərmayəni yatırıb başqa bir sahəyə görə bilərdin də, nəsə başqa bir biznes eləyə bilərdin, ticarət eləyə bilərdin. Dedin, rayon adamıyam, kənd adamıyam, həyatım var, kənddə nəyə bilərəm? Sərmayə yatırdı, nə qədər pul yatırmısan bura? 55 min pul yatırıb qardaş bura, bu təsərrüfat qurub. Baxın, əli bulaşıqlı, ayağı bulaşıqlı. Elə insan olar ki, 55 mini qoyar cibinə. Hə, deyər 55 minim var da, gedim öz işimdə, öz gücümdə. Başa düşsən, sənin də halal olsun, sənin də işin həmişə olsun. Gəldi bu qardaşların işinə, necə eləyə? Bunun işinə baxdıq. Fərd müəllim, mən bu uşaqlara dedim ki, uşaqlar qorxmayın. İlkin olaraq həmişə çətin. Yox, bu qorxurdu, qorxurdu. Həmişə çətin olan şeydir. Amma çətinliyə heç bir şeydir. Marağınız olsa, az vaxtda siz də bizim kimi bir həkim olasınız. Məncə bunu işə götürmək daha ədalətli olar. Bu oğlan belə götürəndə hiss olunur ki, marağı da var, bir balaca işləmək bacarır, iş bacarır. Az da olsa bacarır. O zaman bu qardaşı bugün rəsmi olaraq sizin yanınızda işə gedir. Kes ora qardaş. Sizə də gələcəkdə biraz təcrübə, siz də bu rayondansınız da. Bu, biraz gedin heyvanlarla ünsiyyət, biraz fermalarda falan. Siz əlaqə yarada bilərsiniz də qardaşı təcrübə üçün. Bunu göndərək, bir dənə də təcrübə keçsin, bir dənə də eləsin. İnşallah gələn dəfə bəlkə bu qardaş da işə götür. Çünki iki nəfərdən biri işləməli idi. Və bu qardaş bugün bu işin sahibi oldu. Az da varsa öhdəsindən gəldi. Az da varsa öhdəsindən özün göstərə bildi. Sizi təbrik edirəm qardaş. Bəs sevin də, nə qardaş? Bəs sevin, işə düzəlmirsən, necə var iş tapa bilmir? İşə düzəlmirsən, təbrik edirəm. İşin həmişə olsun. O gün olsun. Maaşı mənlə danışmayasın, qardaşınla artıq özün danışasın. Azdır, çoxdur, nədir, əsasdır? Halal olsun. Halal olsun, halal pulunu qazanırsan. Əsas odur ki, işin həmişə var. Oldu, hörmətli tamaşaçılar, bu günlük də bu qədər. Sağ olun, sizdə təşəkkürə. Sağ olun. Bu gün biz iş həmişə var, yeni formatda sizə təqdim elədik və sizə iş həmişə var dedik. Bundan sonra mən də iş deyəcəm və gördüyünüz bu əməkdaşlar da iş həmişə var deyəcək müxtəlif peşələrdə. Siz də bizə müraciət edə bilərsiniz, siz də bizimlə birgə iş həmişə var deyə bilərsiniz. Ona görə CV-lərinizi göndərin bura, biz sizə iş tapmaqda köməkçi ola bilərik. Necə köməkçi olaraq? Demirik, gedir filan yerdə iş var. Öz əlimizdən tutur, əlinizdən tuturuq və aparırıq həmin iş yerinə. Kim layiqdirsə, o da bu işdə iş həmişə var deyir. Qardaş, biz də getdik. Darıxma, mən sənə yaxşı bir qonaqlıq verəcəm.